Ümumilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibətilə 20-yə yaxın ekspedisiya qrupu Heydər Əliyev zirvəsinə yollandı. Yürüyüş iştirakçıları arasında Real TV-nin çəkiliş heyəti də var. Səfər Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eyni zamanda Hava və Ekstremal İdman Növləri Federasiyasının birgə təşkilatçılığı ilə baş tutur. Ekspedisiya qrupunun üzvləri arasında 3 televiziya kanalı, Dövlət Gömrük Komitəsinin əməkdaşları da yer alır. Bizim belə bir təcrübəmiz var, həm kanal olaraq da. Belə asan görünür, amma bilirəm ki, çətindir. Real TV-nin operatoru Azər Qarayev artıq bu çətinliyə sinə gərib. Çünki bu onun həmin zirvəyə 11-ci səfəridir. Hər dəfə dağa çıxmaq çətindir. Nə qədər də geçsək, nə qədər də ora qalxsaq, çətindir. Yəni, onu olmaz belə demək ki, hə, nəçə dəfə gedmişəm, o nə var qalxmağa. O ki, qaldı zirvəyə gedən yolun hərəkət trayektoriyasına. Gedəcəyimiz yer dəniz səviyyəsinə 3751 metr yüksəklikdə olan Ulu Öndərin adını daşıyan zirvənin ziyarətidir. Biz Xınalığa gedəcəyik. Xınalıqda orada çadırlarda qalacaq. Allahın köməyini inşallah sabah sübh tezdən zirvəyə doğru irəliyəcəyik. Bu səfərdə bizi Real Televiziyasının əməkdaşları, AzTV-nin əməkdaşları və ARB televiziyasının əməkdaşları müşahidə edir. İlk dəfədir ki, bəli, ilk dəfədir gedirəm. Amma ümumi vəziyyətlə bağlı, həmin zirviyə ümumiyyətlə necə qalxmaqla bağlı haradasa müəyyən qədər informasiya toplamışam. Özümü buna görə yəni formala elə bir ki, hazırlamışam. Heyət Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin xeyir dualarını, məsləhətlərini aldıqdan sonra hazırlıq işlərinə yekun vuraraq məkana doğru yol aldı. Hər bir yolun çətinliyi onun sonundakı sevinclə düz mütənasibdir. Bu çətinliyə sinə gərib, sevincə şərik olmaq ümidi ilə yolunuz açıq olsun.